Bəli, Şah Oğuşa Abbas ixtiyar verdi Farqanına Abbas məclisi açmaqdan ötürü Türk tayfalarına uzanlıq eləyir. Dədə Qorquddan söz açdı. Keçmişdən, gələcəkdən söz açdı. Biri ağından qalıqdı, dedi ki, bizi başa salmaq üçün yaxşı bir söz oxuyla ərəbi, farsa, farsı, türkə qat görək nə təhər, dedi qulaq atın. Dedim ərif oduma ilə nə dərsin urfattan ala dəmə qalqatmaya hərdən edə cüş Xəbər aldım ey sövmü salat neçədin ərəb xəmsi farsı pənci türkü beş Xəbər aldım ey ilə nə sövmü salat neçədin Ərəb xəmsin, ey fars tən türkü bey. Arif odu dərsi urfattan ala, dəmə qalqatmaya hərdən edə cuş, xəbər aldım sövmü səlat neçədir, Ərəb xəmsi, fars tən türkü beş. Geyinibdir yar qəddinə incidir, gümüş kəmər incə beli incidir, Düzdürüb dudağınınə incidir, Ərəb, ziris, farsı, dəndan, türkü diş. Müxənnət adamla olmayın aşına, axır bir gün zəhər qatar aşına, Abbas deyir namərdlərin başına, Ərəb həcər, farsı, səngi, türkü daş. Cəmahat Allahu Əkbər dedi, Abbas çox xoşlarına gəldi, Abbas dərdindən gileyləndi, başına gələnlərdən söylədi, Eyləndi, başına gələnlərdən söylədi Dərindən oxudu Türkləri başa saldı ki Mən bu azara çüşüb buraya gəlmişəm Türklər ayağa qalxıb Şah Abbasa dedilər Axı belə olmaz Sən necə özgənin nikahlı yoldaşını Nikahını Qadınını sən gətirib özünə zövcə elan eləyib Bizi də toyuna dəvət eləyibsən Allahın Peyğəmbərin kimin yolunda bu yazılıb O vaxtı din çox möhkəm olub Şah dedi, yox, ay cəmahat, o qızı mən özüm gətirmişəm. Dedilər, yox, bir sənin o qızını görək, o qız bir nə təhər qızdır, bir ona boy görməsi verək, görək indi bu oğlanı istəyir, yoxsa nə təhərdir. Bir alim çağırdılar, Şah oğlu Şah Abbas fərraşlar göndərdi, Əsmər xanımın yanında başında bir neçə qızlar, bir neçə cərrahiyələr, bir neçə kənizlər, Nazi neymətlə, çalğı ilə Pəri xanımı Ancaq gəlin paltarını bəziyə bilməyiblər Pəri xanım yaxın qoymur Ta adım Batman Qılınç Məhəmməd gəlməmiş Farqanlı Abbas Pəri ilə Sözləşməmiş Şah oğlu Şah Abbas Bu murada çata bilməz ki, çata bilməz Alim əyləşdi Ay Abbas De görəm, başına döndüyüm Ay yazan alim Mən deyim dərdimi sən də bir də yaz 9 ay yatasan yarın qoynunda 3 ay faiz 3 ay qüsü bir də yaz Mən düş oldum nazlı yarın oxuna Ağ məmələri bir-birinə toxuna Bir qələm çal Hər divanında oxuna Görən desin var əllərin bir də yaz Nə ola Abbası yada salalar Murğular havada qanat çalalar Qorxuram ki yarı məndən alalar Çağrışalar haçan gəlib bir də yaz Türklər dedi, oğul, heç kəs sənin əlindən sənin yarını ala bilməz. O nə sözdür? Pəri xanımın gözünün altından Abbasa baxması, hərdən bir şah oldu, şah Abbasa doğru baxması, Abbasın sinəsinə ox oldu. Götürüb görək nədir? Thank you.
Gözəlliyi ellərdə can olan pəri Gərdənə hamayıl tar aydın olsun Sev sevdası sərimdə var olan pəri Sinəmə odları yax aydın olsun Bir zaman dövranı sürdüm siz ilə Aşıq oldum söhbət ilə, söz ilə Əzəl başdan bana baxan göz ilə İndi özgələrə bax aydın olsun Hər xanımın qaşları süzüldü Gözlərindən yaş özündən asılı olmayaraq Elə töküldü ki, gər görəsən Dedi belə qulanmasın eynə kənara qatmısan Tercailer ile mülfet katlıysan Sinem yaralı adilin mağrur kadın ben alır Görürüm ki nal sezen aşına tapmışsan Sevdiğim gölleri çok aydın olsun Çok aydın olsun Dağlar falan gezme neler Sevdiğim gözlerin çok aydın olsun Kulabbasına kenara atmışsan Her cayı ile ürfet katmışsan Görürəm ki, təzə aşına tapmışsan, sevdiyim gözlərin çox aydın olsun. Pər xanım bir rəng verdi, bir rəng aldı. Ancaq Əsmər xanım Pər xanıma göz vurdu ki, təmkinli ol. Görək sənin istədiyin, sevdiyin Abbas yandığından deyil. Götürüb görək, Abbas daha nə dedi? Başına döndüyüm a gülfəri Söylə əlin şah əlinə dəydi mi? Dağdaram xanmanı könlümün Söylə əlin şah əlinə dəydi mi? Tərxanın başını bir iki yol tərpətdi Ded arxeyn ola bilərsən Qəmzələri bəllidir qarşı gözündən Öpməmişəm yanağından üzündən Ruhum ürfəşərdi çuğul sözündən Söylə ərin şah əlinə dəydi mi? Ara vuran mı yoxdur, söz qandıran mı yoxdur? Təriyə deyirlər, suvarqanına bas sən istəmir Şah ayrı qız verir Abbasa da deyirlər ki, pəri bu gecə şahın qoynundaydı Ona görə Abbas belə yanıqlı sözlər deyir Dedin eyləkə yoxdun, ay canan, ay canan Mən Abbasın zatında bilim var yerin Yendi qatım daha yamanım Döyüşə üstdən eymiş gülü yorğan altında Söylən əlin yar əlinə dəydi Ay amanım, amanım Döyüşə üstdən eymiş gülü yorğan altında Söyle gelin yara, ne değil? Ah, benim balama, benim balama. Leke yoktu men Abbas'ın zatında, bileğim var yerin yedi katında, döşe üstte müşkül yorgan altında, söyle elin şah eline değdi mi? Pər elə acıqlandı, elə acıqlandı. Qıy vurdu camahatın arasından, üzünü döyə-döyə, özünü döyə-döyə qaçmağa başladı. Şah oğlu Şah Abbas dedi, ay camahat, indi gördünüzmü? Siz deyirsiniz ki, zorunun alırsınız. Onu istəsəydi, onun yanında durardı, bəniyə qaçdı. Ancaq xalq Abbası başa çökü, Abbas öz sevdiyini sınağa çəkib, ondan halı əhval öyrənir.
Pərinin belə ayrılması Abbası xeyli düşündürdü. Abbas düşünməkdə olsun, Şah oğlu Şah Abbas Pəri xanımın öhdəsinə 40 otaq vermişdi. Xanım hasında istəsə dayana bilərdi. Otaqlar da o zövqünə bəzənmişdi ki, 7-ci, 8-ci cənnəti əla onun yanında nə idi? Şah oğlu Şah Abbas, Farqanlı Abbası qəmli görən vaxtı dedi ki, oğlan, sən nahaq mənim qarşıma çıxırsan. Axırı qız məni istəyir. Dedi, ay cəmahat, mənə ixtiyar verin. Əgər Pəri xanımı mən qaytarıb gətirməsəm, onda doğrudan da siz deyən. Farqanlı Abbas, Pəri xanım hası otağa girmişdi, qapıdan girdi. Baxanda gördü Pəri xanım üzlərini cırıb. Yanaqların alqan eləyir. Abbası görən kimi gözlərini ox kimi üzünə zilləyir. Dedi, ay Abbas, sən dedi, nə eytibarsız adam sanmış. O cəmahatın içində mənə nə dedi? Mənə nə olmuşdu ki, əlim şah əlinə dəyir? Onu da götürüb Abbas burada görək nə deyir, biz deyək şad olun. Müşərrəfəm, dilbər sənin yolunda dünya şövkətindən xalısan barı. Uğratmısan məni Eyyub dərdinə, dərmanım səndə, nə dərmanım səndə də halısan barı. Sallana, sallana oda gedərsən, haçan dilbər sənlə oda gedərsən, yandırıb cismimi oda gedərsən, od budur sinəmdə xalis, ən bari. Pəri xanım Abbasın yüzünə boylanır. Xalıq yığışarlar bar ayağına, yoxsul üzünü sürtər var ayağına, Abbas əlin yetsə yar ayağına, döyüşən niyaz elə, xalı sən barı. Dedi Abbas, sənin xaldan ötürüdümü dərdin, yoxsa ömür vəfasından ötürüdümü? Abbas burada səhv elədiyini gənə düşündü. Dedi, başına dolanım Pəri, indi gör mən sənə nə deyəcəm, qulaq as. Götürdü görək nə deyir tərəfindən biz deyəsi şad olun. Məyər vəfan budur, a Gülgəz Pəri. Görcəyin halımdan oldun xəbərdar. Sarıx hoca kimdir mənim yanımda, eyləsin zülmünü bir təzə təkrar. Abbas, get, get. Mən canımı qutaracam özümü öldürməklə, ancaq səni də onlar öldürəcəklər. Nə qədər canım var, dönmərəm səndən, əl üzmərəm səndən, əl üzmə məndən, üz çevirib getsən əziz vətəndən, əgər rava görsə zülmü zülmükar. Dedi Abbas, sənə deyirəm, get səni öldürəcəklər. Bir var sənin dadına batman qılıç Məhəmməd yetirə, özgə heç kəs yetirməyəcək. Dedi, inşallah bizə bu buta verib, biz birimizə görüşdürən var, onlar bizə kömək olar. Salmısan Abbası, nə üçün bu aha? Bu fani dünyada, batma günaha, dil verdin o şaha, mən də bu şaha. Sən yazmışsan təkrar, mən yazayım təkrar. Pəri xanımın elə bil başından ildırım vurdu. Ay, zalim oğlu zalim, sən 2 gündür mənim gözlərimin yaşını tökdürdüyüm, məni vəfasız saydığın yetmir, mən necə şaha söz vermişəm, sən nə söylüyürsən? Abbas burada yanlışlıq elədiyini başa düşdü. Abbas gördü iş işdən keçir, özü də çox şərflər buraxıb, Pərinə haqdan incidib, Pərinə haqdan incidib, götürüb yalvarmağa, Pərinə haqdan incidib, götürüb yalvarmağa düşdü, Pəri tərifləməyə düşdü, nə səhər tərifləyir biz deyək. Səhər səhər sər çeşmələr başından gün kimi aləmə yayılan Pəri.
Məndən sənə hər kim yaman qandırır, ya əqrəb dişləsin, ya ilan pəri. Qovma dərgahaman şirin nökəri, geymərəm hər şalı, hər qələmkəri, hicran xəstəsiyəm. Ya mən yeməm şəkəri, qoynumdakı nara, qaylan pəri. Dedəyə nargi axtaran adam beləm eləyir, gündə... Dedəyə nargi axtaran adam beləm eləyir, gündə mənim üstümə bir şər yıxırsan, mənim günahım nədir, dedi qulağa. Götür qayah qüsü, məni qaşıq, nə gəlsin? Çələyir çayal, məni başıq, nə gəlsin, nələm? Çələyir çayal, məni başıq, nə gəlsin? Əbbasın sözlər xoşluyum, nə gəlsin? Hülülər qeyim, mən sayıram pərin. Gəl əlmədəy, əldin əlmədəy, əldin əlmədəy, əldin əlmədəy, Götür yax sürməni qaşına gəlsin, çərəyli çalmanı başına gəlsin. Abbasın sözləri xoşuna gəlsin, hürülər qızlardan sayılan pəri. Bir gözəl oxladı məni, belə əbru kəman olmaz. Göydən hürü mələ yensə, onu kimi qılman olmaz. Kəbab yanar közü ilə, danış yarın özü ilə, müxənnətin sözü ilə, yarha yarla yaman olmaz. Aşıq Abbas yana yana, qara bağrım döndü qana, bir nəmayəz, divarqana daha səndə aman olmaz. Tez ol, divarqana məstub yazıram ki, ay ana, ay qardaş, mən Abbası istəmirəm, Şah oğlu Şah Abbasa gedirəm. Tarix hanım üzünü tutdu, gözlərindən bülür-bülür yaşlar tökdü. O bir sotağa keçdi, Abbas arxasından keçdi, əl çəkmi. Hər otaqda bir üç bənd söz deyir, o birisinə keçir. Qadatın aldım, nədən məl olsan, əgər lal isənsə dil sənə qurban. Gümüş neştər ilə tökdün qanımı, nazik əllərindən sil sənə qurban. Qoyun quzu otlar dağın içində, filtə şöylə verər yağın içində. Dindirdin bağbanı bağın içində, dedi süsən sümbül, gül sənə qurban. Başına döndüyüm gözləri xandan, turunçular baş verib çıxıb yaxan. Turunçular baş verib çıxıb yaxağından, Abbas dedi, bir busa ver, o xaldan. Açıqlandı, dedi, al sənə qurban. Nə oldu bu sözlər yadından çıxdı mı? Tərix hanım üzünü yaxın tutdu, dedi, öp. Ancaq məndən sənə yar oldu yoxdur, Abbas, bu gündən məndən aralan. Sən məni şərə salmısan. Abbas xeyli fikirləşdi. Könül qəmri arxanca dolanıram. Nə insafdır, mən də sənsiz qalam yar. Gözün görür yarını yarın dindirir, istərəm ki səndən kamım alam yar. Ayrı düşdüm vətənimdən, elimdən, bülbülümdən, gülşanımdan, gülümdən. Mən nə dedim sən incindin dilimdən, həsrət qaldım. Mən dərmədim gülüm yar. Tərix hanım dedi, günah özündədir Abbas. Abbas deyir, tərk etmişəm elimi, axtmışam gözlərimdən selimi. Arada var çarxı fələk ölümü. Qoy cəmalını görün, sonra ölüm yar. Təryahın qoymadı ki, qoymadı, o bir sotağa keçdi. O bir sotaqdan o bir sotağa keçdi. Abbas otağın birində qavağını kəsir. Dedi, bu sözü də deyim, ondan sonra özün bilirsən. Thank you.
Başına döndüyüm Gül Yasperi. Çekirəm həsrətini dərd ayağından. Fələyin cəbrindən, el töhmətindən düşmüşəm çöllərə dərd ayağından. Pərim sənin üzünü görən tərsalar, öldürsələr səndən dönməz tərsalar. Hicranla meşq eylər, qəmdən dərs alar. Sən mənə dərs verdin dərd ayağından. Dedi qabaydı saç bulutlu üzgündü. Qabaydı saç bulutlu üzgündü. Sensiz benim bir sadım üzgündü. Hey demirsen ey kulaklasın üzgündü. Ben başımdan tutar dert ayağımdan. Gül derdi bağdan bağda gül derdi. Herkesin bir derdi, herkesin bir derdi var. Laylala bülbülde gül derdi. Qabaq aydı saç buluttu üzgündür. Sensiz benim bir sahadım yüzgündür. Heç demirsen qul Abbasım üzgündür. Qəm başından vurar dərd ayağından. Dedi Abbas, mən səndən getdi döyləm. Qoy dərdimi burada çəkin. İnşallah sabahatan ömür çox. Sabah gələrsən danışar. Abbas dedi ki, Fəri, mən şaha həm də türk əyanlarına söz vermişəm. Səni buradan geri qaytarmasam, sən mənim döysən Şah Abbasınsa. Dedi, oğlum Şah Abbasın, məndən getdi yox. Abbas başladı zarmağa. Başına döndüyüm, qurban olduğum. Harada qaldı vaxtı qara gəlmədi. Bülbül uçdu soldu, gülün yarpağı qismət oldu qonşu xara gəlmədi. Batman Qılınç Məhəmmədin yolunu gözləyir. Şah hökmündən xan üstünə xan getdi. Didəm ağlar yaşı yerinə qan getdi. Qol boşaldı, bil dolaşdı, can getdi. Məni apardılar, apardılar, dara gəlmədi. Abbas deyər, bu yad yaman ad oldu. Cismim ateş, qoynum dolu od oldu. Mən can dedim, canan məndən yad oldu, yaman üzrə. Yaman uzaq oldu, ara gəlmədi. Bəli, Abbasla Pərinin bu dərdləşməsi, Abbasın Pəriyə bu cürə sözlər deməsi, Batman Qılıç Məhəmmədin gəlib çıxmaması, bu anda İsfahan şəhərinin meçiddə böyük bir əzan çəkildi. Bu əzan gün orta əzanıydı. Cuma günü idi. Mömin kəstələrin namaz qılmağa dəvət eləyirdi. Şah oğlu Şah Abbas cəmaata, Dilay cəmaata namaz qılmaq lazım idi. Lazımdır. Bu tərəfdən fərraş göndərib tez Abbası çağırtırdılar ki, gəlsin namaz qılmağa gedir. Axundlar, mollalar, ulamələr, başı bələhlilər gəldilər gün orta namazına, qatarlaşıb Allahu Əkbər deyib, baş ver deyib, baş yerə söykədilər. Peyğəmbərin qıblasına namaz qılıb qutaran vaxtı Şah oğlu Şah Abbas dedi ki, Abbas, nətər ola ki, səni kimi bir yeganə şair gələsən mənim meçidimə tərif deməyəsən. Şahım sağ olsun, necə olar demeyərəm. Qulaq as inşallah deyərəm. İlahi xəlq etmiş yanı qüdrətdən oxuram şayınına kəlamı təkrar. Mən... İlahi xalq etmiş yanı qüdrətdən oxuram şayınına kəlamı təkrar.
Məscidi əladır mülkü İsfahan nurdan çəkilmişdir üstünə mərmər. Eyvallah oğul, yaxşı deyirsən. Və bunun daşı kəsəyə hardan gəlir, dedi qulaq. Qüdrətdən gəlib qoyulub daşı, la ilaha illallah Quran naqşı. Allahu əkbər, la mənizmə, ya işitən nasıl olubdur, xızır mərikədər. Dediğe yapmaz ey dünyanın çehme gaminin eli müllesiyle kalmış hilini bey efendim. Peygamberin ey nurun ilet kimmiş lan elin süreden okunur mescid-i mandan. Sürədən oxudur məscidi mənbər bəy əfəndi. Ey Abbas dünyanın çəhmə qəmini, əli öz dəsti ilə qalmış himini, Peyğəmbər nuru ilə timiz camini sürədə oxunur məscidi mənbər. Eyvallah oğul, çox gözəl dedin, çox razıyam səndən. Ancaq şah oğlu Şah Abbas öz işini görür. Dedi Allah verdi xan, tədbir deyir, tədbir görülür. Ətriyyət tükənlə getməli, yəttar tükənlə. Orada hər iş düzələr inşallah. Şah oğlu dedi, Şah Abbas dedi, afərim sana, afərim. Yola düşdülər. Əttar tükənin qarşısına gələn vaxtı Şah oğlu Şah Abbas dedi, oğul, bugün cümə günüdür. Qadınların könlünü almaq lazımdır. Bu tükəndən əttar tükənindən ətriyyət alar. Abbas dedi, mənim heç kimə bir şey verəcəyim yoxdur. Yenə siz bilirsiniz. Yox, yox, oğul, içəri girək. Əstər tükənin girəcəyini zəhərlənmiş almaslarla əyək altını düzmüşdürər ki, bundan Abbas keçəndə əyəklarını almaz doğru zəhərləsin. İçəridə də əstarı şərbət adına zəhər qatdırmışdılar. Abbasın ağası yol göstərən kimi gözünə göründü, harayla getmək lazım idi. Orayla Abbas içəri girəndə Allah verdi xan vəzir məsal qaldı. Gözələ dəstərə ki, verdi xan vəzir məsal qaldı. Gözələ dəstərə ki, molla qoyma. Molla əlindəki şərbəti Abbasa uzatdı. Şahın qədəmlərinlə xoş gəlibsiniz. Buyurun şahın eşqisiniz. Buyurun şahın eşqinə hərəniz bir piyala şərbət nuş eləyin. Abbas şərbəti əlinə alan vaxtı baxanda gördü başının üstündə aynəbəndə Pəri xanım durur. Gözünlə qaşınla dedi ki, olma bilmək içəsən. Abbas özü məsəl qaldı. Axı Pəri xanımı hasır, sarayda qumu hasır, sarayda qovuş gəlir. Hasır binada qovuş gəlir, buraya bu Pəri xanım haradan gəldi çıxdı. Haqqın rəqləgahına şükür eləyir, götürüb zəhəri içmədi. Piyaləni içmədi. Dedi, şah sağ olsun, biz aşıq tayfasıyız. Burada bir söz deməsə məsbər tükənilə, onda mənim dilim yanar. Aldı görək nə dedi. Əttar dükənində bir molla gördüm, tutuqlu dəstində var ağını gör. Verdi sualını, cavabın almadı. Döndərdi mənasın, var ağmadı. Döndərdi mənasın, var ağını gör. Allah verdi xan vəzirlə aldırıq, dedə oğul. Bir deyilə görüm, o qapıdan girəndə niyə bu tərəflə geçdin? Dedi qulağa. Bitib dost bağında canım alması, dərmə getirməyir canım alması. Necə qəbul edər canım almazı, doğran doğram eylər varağını gör.
Şahın üzünə Allah verdi, xan vəzir baxdı. Molla Abbasın üzünə baxdı. Dedi, ə oğul, mənim əlimdə ağı olduğunu sən nədən bildin? Dedi qulağa. Mənim yarım gülüb-gülüb baş bular, qaş oynadar, dil tərpədər baş bular, qıbılacağım başın üstə baş bular. Telazdır, sırğanın, var sağını gör. Farqanlı Abbas belə deyən kimi, şah var baxanda gördəyə doğrudan da Gülyaz Fəri bunların başının üstə durur. Allah verdi xan vəzir, onu buraya kim gətirib? Yürüşdülər, yuxarı çıxdılar ki, gözəllər qatarlaşıb gedirlər, ancaq Fəri xanım o arada yoxdur. Bu sirrə mət qaldılar. Bunlar bu sirrə mat qalmaqda olsun, sizə kimdən deyim, yenə Tuvarqan. Şah Abbas dedi, Duvarqanlı Abbas, sən mənim meylimə yatırsan, görürəm. Ancaq, ham mənim Pərlan xanımıma baş əyir, sən də onu görüb baş əyərsən. Dedi şahım sağ olsun, qəlbimə yatsa niyə baş əymirəm? Məclisdə xalq yığılıb, cəmahət yığılıb, hamının gözü qapıdadır. Min bir rəngə toz quş kimi bəzənmiş Pərlan xanım içəri girdi. Söz Abbasa verildi. Abbas, söz sənindir. Abbas sazını sinəsinə alıb, aşıq baba görəklədi. Aradım Osman'ı, gezdim cihanı, Misir, İstanbul'u, Şam'ı görmüşem. Harada adı belli gözel vardı, arayıp aktarıp Han'ı görmüşem. Firavun, Firdosi, Nemrud-i Şeddat, onlar da dünyada koydular biraz. Yusuf'le, Züleyh'e, Şirin'le, Ferhat, Zehrem ile Gülen Han'ı görmüşem. Oğul, onlar mı gözəliydi, Pərlan xanım mı gözəldi, yoxsa sənin fərin mi, dedi qulaq. Mənə yarın hər sitamı gözəldi, ürəyimdə dərdi qəmi gözəldir, fərin, gözəl, qəşəng, namı gözəldir, çağrı nəçər o Pərlanı görmüşəm. Yəni sənin Pərlanın, mənim fərimin kəsinti dırnağı ola bilməz. Yalan yalan ey Abbas'ın sözlerim dilimde yazmayan cemdim yüreğimden ey derdim derler. Dedi şahım sizin olsun ey, ey, ey mescid-i minber, ben gözümle müsayem, vay görmüş halim, alem alim. Abbasam sözlərim dilimdə əzbər, cəmdir ürəyimdə dərdim bir dəftər, şahım sizin olsun məscid-i minbər, mən gözümlə müsəllanı görmüşəm. Siz burada itayət edirsiniz, məsciddə itayət edirsiniz, məni edirsiniz, məni bu əhtar tükənində gəzdirirsiniz, başıma oyunlar açırsınız, ancaq mən müsəllanı görmüşəm, mənlə əl çək. Padişah məsəl qaldı, bu sirrə ki, bu pəri buradan haradan gəldi, haradan getdi? Bu nə pəri olan şeydir? Elə bil padişah yuxu görür. Abbas dedi şahım, axı, türk alimləri mənim yolumu gözləyir. O məclisə mən pəriyi gətirməliyəm. Namazın qəbul olsun, mübarək olsun.
Bu oyunlar neydisə mənim başımdan aralandı. Gedim indi axşam namazına tam təriyi gətirim, orada danışaq. Ya sana ilahi verər yamana. Abbas'a ixtiyar verdi Şah Abbas. Ancaq qarıları, kənizləri hamısını öyrətmişdi ki, görün bunlar nə danışır, nə deyir. Gəlib qandıranlar dedi ki, sabahdan yalvarır, heç Pəri xanım gözünün ucundan da baxmır, şahım, meyli sanadır. Onu arxalanan Şah Abbas, ixtiyar Pərinin yanına gələn Abbas götürüb belə deyir. Sən ki bu qaydada belə gözəlsən, yoxdur gözəllikdə sənə tay gözəl. Qaşların kamandı, kirpiyin oxdur, ağzında qoşaq hallar var, ay gözəl. Hax götürsün haralıqdan yamanı, artsın ser Yaqubun dərdi amanı, hər kəs vursa sənlə mənim aramı, görüm düşsün evlərinə, vay gözəl. Abbas deyər qızıl gülü dərginən, tərifinən də sinəm üstə sərginən, ağzınən bircə busa verginən, hesab elə qonşulara pay gözəl. Pəri xanım birdən gülümsündü.